Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan mediası ve Telegram kanalları yeni iddia trajlamağa başlayıb. Azərbaycan ordusu Qarabağa ve sərhədə canlı qüvvə hərbi texnika toplayır. Azərbaycan ordusunun Qarabağda yaxud sərhəd bölgəsində hansısa hərəkəti suveren hüququdur və hərbi birləşmələrin daim yer dəyişməsi, xüsusilə hərəkət istiqamətini fəslə uyğun seçməsi təbi haldır. Lakin Azərbaycanın hazırda hərbi birləşmələrinin yeni dislokasiyası haqda heç bir mənbədə məlumat yoxdur. Bu kontekstdə sual yaranır. Ermənilərin iddiasının arxasında hansı plan var? Qarabağ senarisi. Hazırda əsas mövzu Qarabağdakı erməni əhalisinin Azərbaycana inteqrasiyası prosesidir. Xocalıda ilk təmas quruldu. Daha sonra Prezident Administrasiyasının növbəti görüşün Bakıda keçirilməsi təklifini irəli sürdü. Qərbdə dəstəklənən bu proses erməni əhalisinin adından çıxış etməyə çalışan Xankəndindəki separatçıları beynəlxalq istimaiyyət qarşısında çətin vəziyyətə salıb. Görüşə gəlmək inteqrasiya məsələsini qəbul etmək deməkdir. Görüşdən imtina onları legitim hədəfə çevirir. Bu vəziyyətdə separatçılar üçün yeganə çıxış yolu hərbi eskalasiyanın baş verməsidir. Bununla beynəlxalq istimaiyyətə özlərini tərəf kimi, Azərbaycanı isə təcavüzkər kimi göstərmək, həmçinin erməni əhalisi arasında inteqrasiya prosesini dəstəkləyənlərin mövqeylərini zəiflətmək istəyirlər. Sərhəd senarisi Ermənistan sərhəddə yeni toqquşmanın baş verməsində maraqlıdır. Rusiyanın ümumilikdə kollektiv təhlükəsizlik müqaviləsinin təşkilatının Ermənistan təhlükəsizliyində heç bir rol oynamadığını bir daha göstərəcəklər. Avropa İttifaqının müşahidə missiyasını ölkəyə gətirməklə doğru qərar verdiklərini praktiki olaraq nümayiş etdirəcəklər. Laçın yolunda Bakıya qarşı nail ola bilmədikləri beynəlxalq təzyiqi sərhəd toqquşmasında Ermənistan ərazilərinə müdaxilə iddiası ilə yenidən gündəmə gətirəcəklər. Azərbaycan Qarabağa və sərhədə qoşun toplayır. İddiasının trajlanmasının arxasında bu plan var. Hərçənd erməni mənbələri yaydıqları informasiyalardakı ziddiyyətlə özlərini ələ verir.